kardeş elime atım ay tutum. Özüme biraz meyhanadan pay tutum. Bu şiddi şiddi o özüme pay tutum. Bakının Hökməli kəndində toy məclislərinin birində meyxanaçılar arasında olan deyişmə zamanı gərgin anlar yaşanıb. Meyxanaçıların deyişməsi tərəflərdən hansınınsa xoşuna gəlməyib. Onlar bir-birinə qarşı aqressiv ifadələr işlədiblər. Meyxana dayandırılaraq həmin mübahisəyə aydınlıq gətirilməyə çalışılıb. İşə tamaşaçıların da qarışması ilə vəziyyət bir az da gərginləşib. Həmin mübahisəni əks etdirən videonu təqdim edirik.